Heydər Əliyev fondu tərəfindən işğaldan azad edilmiş Şuşa şəhərində təmir bərpa işləri davam edir. Fondun növbəti layihəsi şəhərdə yerləşən yaradıcılıq mərkəzi, rəsim qalereyası və xalçaçılıq qalereyasının təmir bərpa işləridir. Şuşa yaradıcılıq mərkəzinin binası əvvəllər Ağa Qəhrəman Mirsiyaboğlunun karvansarası kimi tanınıb və Azərbaycanın mədəni irsinə daxildir. Şuşa qalereyası da Şuşa Xalçaçılıq Muzeyinin binasında yerləşəcək. Muzeyin binasına işğal dövründə ciddi ziyan dəyib. Şəhərdə aparılan təmir bərpa və yenidən qurma işlərini əks etdirən görüntüləri Kanal 13 olaraq sizlərə təqdim edirik.